arasındadır ki, könül uşaqdır, könül safdır. Bu da onun saflığından istifadə edir. Yaxşı, o gün sizə gələndə axı niyə mənə yalan dedin? Çünki Vüqar bəy könül istəmirdi biləsiniz, amma indi onun köməyə ehtiyacı var. Bilirsiniz, o ən yaxşı tələbədir. Müəllimlər hamısı onu tərifləyirlər. İndi bizdən soruşurlar, nə olub ona, biz də cavab verə bilmirik. Rəfiqəmiz gözümüzün qabağında əriyir. Siz ona kömək eləyin. Yaxşı. Mən qoymaram belə olsun. Könlün ağlından o küçüyü elə silimlə təmizləyim ki, izi tozda qalmasın. Kimdir o? Necə? Deyirəm, kimdir o? Qızım, kimdir o? Ramiz. Adı Ramizdir. Bu film? Axı, biz heç vaxt danışmamışıq bu haqda. Ha, demək istəyirsən ki, bu filmi bəyəndiyi hardan bilirəm? Facebook səhifəndən. Girdim, baxdım, gördüm bu filmi bəyənirsən. Zövqlərimizi süsə düşür. Dedim ki, bu fürsəti əldən vermək olmaz. Səhifəmə başdan ayağa baxmısan? Başdan ayağa. Bilirsən niyə? Çünki adi həyatda səni ancaq başqaları üçün ağlayan bir qız kimi tanıyıram. Həmişə belə olmur. Özümə də vaxt ayırıram. Əyləncədən qalan olmamışam. Nə bax, subay olanda. Fidan, mənə görə evlənmək, yəni bu demək deyil ki, hər şey bitir. Kişi də, qadın da öz maraqlarına vaxt ayırmalıdır. Əlbəttə. Yoxsa problem olur. Ona görə də sən bütün məişət problemlərini qoymalısan qırağa, özünə vaxt ayırmalısan. Deyəsən, mən düzəlmirəm. Neçənci dəfə də deyirsən bunları. Düzələcəksən yavaş-yavaş. İndi nə qədər ki, film başlamayıb, yavaş-yavaş gedək. İlkin, mən işdəyəm. Fidan, bilirsən də, mən sənə yaxın insan kimi, bir dost kimi kömək eləməyə çalışıram. Yəni, istəmirəm kimlərin sağlığına başqa bir şey gəlsin. Əsas mənəm, mən də bu filmə baxmaq istəyirəm. Gedim, çantamı götürüm, gedək. Nazim, deyirəm, gedək həkimlə danışaq. Görək nə deyir də, nə xəbər var? Mən elində həkimi yanına gələm. Mən deyir həkim. Həkim deyir ki, vəziyyət ağır dədə, ayılmıyım. Yazıq qız. Bəs nə vaxt ayılar? Həm həkim dedi ki, vəziyyət ağırdır. Çünki hamiləlik vaxtı müalicəsi getməyib. Epilepsiyası da var deyə hələ bir söz deyə bilmir onun haqqında. Bəs uşaq? Onun da vəziyyət ağırdır. Həm ümid eləyək ki, yaxşı olacaqlar. Bir də həkim dedi ki, atası uşağı görə bilər.
Vüqar. Könlün əmsi. Könlün əmsi. Vax sen yerə! Mən bilirəm, çox murdar iş görmüşəm. Yaxşı gözünü tanıyırsan. Xahiş elə, mənə qulansın, mən könülü Allah'dan da... Aşıra! Çılafım birə, çılaf. Xahiş eləyirəm, qulansın. Mən çox peşmanam. Peşmanasın. Heyvan be heyvan! Onu bilirim sanki! Beni tanımır! Beni de! Zemir! Git! Buna göre ben de şikayet edin. Ne cezası çekmeye hazırım. Her şey yaxşı olacaq. Her şey değişecek. Evimizde. Bizim öz evimiz olacaq, ikimiz olacaq. Ne vaxt olacaq o günler? Yaxşı bir catering ideyası gəlib ağlıma. Eğer onu reallaşdıra bilsem, ben şirket açacağım. Sonra yavaş yavaş şirketi büyüyeceğim. Sonra da borçlarımın hamısını qaytarandan sonra özümüzə gələrik. Ama yavaş yavaş. Yavaş yavaş. O vaxtda da biz qocalarıq. Onda da neyinir ya ayrı evi? Ancaq boş-boş ümidlər ver. Adam belə evdə xəyal da qura bilmir. Ancaq qaranlıq gəlir ağlıma. Əslində pisəm. Çox sıxılıram. Fidan, yemək pişirmişsən qızım? İşdən yorğun gəlmişəm, özüm də tox uydum, heç ağlıma gəlmədi. Fidan, təbrik edirəm səni. Bibi oldun. Gedib uşağı görmək istəmirsən. Siz gedib görmüşsünüz, bəsdir. Nailənin də, uşağın da vəziyyəti yaxşı deyil. Sen de yastığı yüngül olsun. Sen koyup veşsiz diye nece olabilir axı bu? Nailə de bir yana, bax, kardeş uşağıdır. Yani hiç yüreği yanmır ona. Kızım adam var ki hissini bildirə bilmir. Vaxtı genelde çok peşman olacak. Sen niye gidip kızını görmedin? Kızım? Onun nesi olmağını istemiyorum. Ama kabul da eləyebilirim. Sabah yüzü sen okuyanda, senin kimi danışanda, senin kimi bakanda. Ne yiyeceksin? Onu ben istememişim. Şimdi gelip Nizat'a şükürlüğünü benden ayırmaya hakkı yoktu. Ahı o uşağın da atıya anıya ihtiyacı var. Nizat kimi, şükürlüğü kimi.
istemesen de öz kanından atalık vermesen ona. Sen bugün onu koyup kaçsan sabah gelip günahların yüzüne vuracak. Bir uşağı atasız koyduğunun hesabını soruşacak senden. Necə ki Nail öz atasından soruşdu. Axı bu başqa cürdür. Mən ailəmi itirmək istəmirəm. Sən heç kim itirməməlisən. Sən üç uşağın üçünə də baxmalısan. Onlara arx olmalısan. İndi sənin boynunda daha böyük yük var. Yaxşı eləyim. Nəticələrə dözə biləcəyik. Bəs o feyli uşaqları məndən alsa? Mən yük deyəndə elə bunu deyirdim. Sən bütün gücünü üç uşağın üçünə də sərf eləməlisən. Hamımızdan günahsız o körpədir. Mən sənin bacını bağışlamadım bir dəfə. Nəticəsi nə oldu? Sən eşimi itirməməlisən. Sən bütün gücünü o uşaqlara sərf eləməlisən. Aqiz, başın xarabdır sən. Niyə fikir eləyirsən? Sənə pisliyə eləyirsən, 5 qat artıq pisliyə elə. Pisliyə pisliklə cavab versən, mənim onlardan nə fərqim qalar? Ay, xəstə, ona görə bugün də səndə. Oyuncaq kimi oynatdılar səni. Biraz ayıq ol, balam, yaxşı? Avam olma. Röyadır, yuxudur, nədir bilmirəm. Gülə-gülə daş saldı sənin başına. İndi sən də həmin daşı götür, çırp onun başına. Başa düşmürəm, mən neyniyim? Sevgilisinə zəng elə. Yaxşı, nömrəsini tap zəng elə sevgilisinə, acıqlı çıx ondan. Denən ki, Röya sənin anava layiq gəlin deyil. Nə bilim, nə tərbiyəsi var, nə qanacağı var. Onun nömrəsi... Məndən zəng eləmişdi. Kəmran, nə olar sifət eləmə də mənə? Hələ sənə bu da az deyil. Sən mənim mənliyimi sındırmısan. Yaxşı da, mən dünyanın ən axmaq adamıyam. Yaxşı da, çox böyük ələt eləmişəm ki, səni yoxlamışam. Mən bilməliydim axı, bizim aramıza heç kim girə bilməz. Bizim aramıza heç kim girə bilməz, hə, Kəmran? Söz verirəm, bir də sənə belə oyun oynamayacaq. Mənə sabah maraqı deyir, sən mənə bugün də sındırmışsan, məssalam. Mən səni sındırmamışam. Əksinə özümü sındırmışam. Get barışdıq, get cama görmək. Biraz da gel. Güldüm, yaxşı. Get, yaxşı, get cama görməsən. Rədd olsun, onun səviyyəsinə düşən deyilin. Sənə söz vermişdim ki, sənə hər şeydən qoruyacam. Ana məni bağışla. Qoruya bilmədim. Sən neyniyəsən ki, mən sözə qulaq asmayıb dondurma giymiş, əməyinimi nazik giymiş? Qızım, sənin bu göz yaşlarına görə bütün dünyanı dağıtaram. Amma hər dən adamlar...
dolarmış. Adam her şeye dözür. En ağır şeylere ses çıkartmır. Öyle bilir ki güçlüdür. Sonra en adi şey de gözünden yaş akır. Yavaş yavaş yıkılırsın. Benim balam. Bu sözleri demek için sen de çok balacasın. Çok balaca. Bilirsen kızım. Yıkılmak müxtəlif cür olur. Biri var öz səhvliyin ucubatından, öz gücsüzlüyünün ucubatından yıxılırsan. Bir de var başqa adamın tərbiyəsizliyin ucubatından yıxılırsan. O tərbiyəsizləri həyatımıza bıraxdığımız üçün bizdə də günah var, değil mi? Hə, haradasa haqlısan. Ama sen yıkılmaktan korkma. Şair necə deyib? Təkcə yüzsüzlüyüdən yıkılmır atan balası. Ara bir gücündən yıkılır adam. Başını dik tutup gezdiği yerde içinden yıkılır adam. Ramiz Rövşen. Düzdür. İçinden yıkılır adam. Ama sen yıkılmaktan sarsılma. Çalış gücünü toplayıp ayağa durasın. Mümkündür. Elbette. Bir vaxtlar ben bir nefere öz yüreğime yakın bıraktım. O da yüreğimi yaralayıp gitti. Görsen ben yine ayağa kalkmak başardım. Bak sen de başarmalısın. Benim kuzu balam. Başarmalısın. De, əmi bala buradaymış. Haradasın? Bayaqdan zəng gəlirəm, götürmürsən. Ben dediğim saatte Elman'ın evine gel. Yaxşı. Sana. Ramiz. Ramiz kim seni bugüne koyup? Hiç ne olmayıp. Bu da hiç ne? Kim eleyip bunu? Gel ben eleyim. Ver eleyim. Kimden dalaşmışsın? Hiç ne olmayıp da dalaşmamışım. Yaxşı, dalaşmamışsan. Kim vurub səni? Böyə, öz elədiyim səhv hərəkətləri görəndə özüm-özümü vurmuşam. Könülə görə? Onlar eləyib, ben 100% onlar eləyib. Hədə əl çək, onlar eləyib, könülün əmisi eləyib. Əli qurusun elə. Nə günə qoyub səni? Görər indi, mən zəng eləyib deyərəm onlara. Neynirsən? Qoy deyim də, deyim ürəyim rahatlasın. Lazım deyil, o gün buna görə məni öldürürdün. Elə mən buna layiqəm. Bugün əmsi bildi, sabah da xalası oğlu biləcək. Ona görə düzdürlər də onlar.
Boyu da yolu niye yatırdın ha? Sürücü deriz gel götürerdi da. Narahat olma, çatmışıq. Gel. Götürüp çıxarıq. Babam. Buna göre getirdim beni. Yukarı. Sevinç adını senin sesinden bir de sevdim. Niye bir eziyet çekiyorsun? Eziyet? Eziyet değil. Bir de ki bizim yemeğimiz yarımçıq kalmıştı. Ha. Sen de fikirleşmeliydin bazı şeyleri. He, fikirleştim. Ne oldu? Fikirleştim ki biz artık çok da uzatmayaq. Yani boşuna vaxt itirmeyək. Tanırım. Mən sənə hə deyirəm. Mən sənə hə deyirəm. Sən mənə heç vaxt peşman eləməyəcəm. Sən mənə bu günə dünyanın ən böyük hədiyəsini verdin. İlahi, mən heç xoşbəxtəm. Ayrı şeydə. Bayan da borcum vaxtı gəldi, çatdı. Nazim. Görsən Nailə ayılmayıb ki. Ayşe'yi de haber veriyorlar. Tüst. Kireşirəm ki, Behram bilse, uşaq meselesini yaxşı olardı. Herhalde öz uşağıdır. Onun hakkında en düzgün kararı elə atası verirdi. Şəhərə biz bildiyimiz qədər dərs çəkirik. Bildiyimiz qədər qərar veririk. Biz taleydən, qismətdən çox bilmirik. Elədir. Amma mən uşağı görəndə elə qəribə hisslər keçdi ki, məndən qanım qaynadı ona. Deyirəm ki, Fidan da görsə, yaxşı olardı da. Amma o yaxın gəlmir. Ana həyəti süpürəcəm, uşaqlara göz qulaq olarsan. Əlbəttə qızım. Amma adi Fidan da gəldi. Qızım, mən elə evin təmizliyini sabaha planlaşdırmışdım. Elə sabahları tərtəmiz təmizləyərik. Yəqin ikimiz də evdəsiz, hə? Mən evdəyəm. Bəs sən necə, Fidan? Mənim işlərimi bilirsiniz də, bibi. İşləyən gəlinin necə olmasını mən Ofeliyadan bilirəm. Fidan, elə bilməyinə ki, biz heç nəyi nəzərə almırıq. Hər şeyi görürük. Amma qızım, hər şeyin həddi var. Mən qadın söhbətinə qarışmaq istəmirəm. Amma heç kimin də haqqını heç kəsə vermərəm. Siz böyük adamlarsınız, sərbəst adamlarsınız. Amma sərbəstlikdə başqasının haqqına girənə kimidir. Ona görə də biri zəhmət çəkirsə, o birisi də çiynin yükə verməlidir. Doğrudur. Bax, Fidan, əgər biz ayrı yaşasaydıq, mən heç nə deməzdim, yəni bu işə qarışmazdım. Amma biz bir yerdə yaşayırıq. Ona görə də evin zəhmətini hamımız bir yerdə çəkməliyik.
Röyü həyətdədir. Get gör neyin yer. Mən əslində elə sən lazımdım. Bu fürsəti gözləyirdim. Heç bilmək istəyirsən, sən niyə bugünə qoyublar? Niyə? Yəni, indi sənə heç ağlıva gəlmir də. Cavan bir qızın hissləri ilə oynayasan, onu elə aləmdə biabır eləyəsən, amma onun cavabını almayasan. Dilara, mən bu haqda danışmaq istəmirəm. Amma mən səninlə danışmaq istəyirəm. Bilirsən, Ramiz, mən sənin gözümdə o qədər yüksətmişdim ki, elə bilirdim sən heç vaxt səhv eləməzdin. Təsəvvür elirsən, mən öz doğma qardaşımdan da səni yaxşı insan kimi tanıyırdım. Dilara, mən... Sən güya nə? Sən güya dostuva xəyanət eləməyəsən deyənə, məni qəbul eləmədin də, hə? Heç başımdandım. Bir sən özümü necə qınıyırdım, sən necə utanırdım? Sən deyirdim, oy, o əsir kişidir bu. Gör, necə düz adamdır, sən demə, sən heç... Mən sənə heç vaxt ümid verməmişəm. Bir də ki, sənə öz evimizin adamı kimi baxıram. Bir də ki, bu söhbətlər nədir mənimlə danışırsan? Bilirsin. Neysə, mənim işim var, gedim. Siz... Ha, bir dəqiqə zəhmət olmasa. Bir dəqiqə. Kimdir Mika? Jurnalistdir, birdən də operatordur gəlib, deyir, Pərvini istəyirlər. Hə, onları mən çağırmışam. Özün nə tərsən? Çox sağ ol. Nadirin işləri necə gəlir? Yaxşıdır, sağ olun. Yavaş-yavaş düzəlir. Deməli, bir yerdəsin. Bəli. Belə yaxşı. Salam, müəllim. Necəsiz? Necəsin, Emin? Niyə bu vəziyyətdəsən? Kim eləyib bunu? Yox, müəllim. Narahat olmayın. Heç nə olmayıb. Bir də ki, sizdən bir xahişim olacaq. Buyur. Sizin tələbəviz var, Vüqar. Aha. Onun nömrəsi lazımdır. Nömrəni verməklə kömək eləmiş olur, amma ya pisliyə eləyəm. Yox, kömək eləyirsiniz. Üz-gözümün bu vəziyyətdə olması Vüqarla əlaqəsi yoxdur da? Yox, müəllim, narahat olmayın. Sadəcə siz nömrəni versəz, ədalətin də yerini tapmaqda kömək olarsınız. Ədalət. Məşhur bir riyaziyyatçı deyib ki, ədalət qüvvətli olmalıdır. Qüvvətlilər də ədalətdir. Vüqar ədalətsiz adamdır. Bilirəm, müəllim. Qardaşı Elmana görə axtarırsansa, heç axtarma. Yox, yox, müəllim, narahat olmayın. Başqa məsələdir. Nə hadisədirsə, ədalətlə həll eləməyə çalış. Kömək lazım olsa, mən də buradayım. Oldu, mənim. Çox sağ olun.
Mən də səndən gedirəm. Sən tək qalbını verəm, təhlükəlidir. Gör nə vəziyyətdəsən. Gidim axı tək gedirsən. Ya öləcəm, ya da sağ qalacam. Məsələni həll eləmişəm. Alo. Vüqar müəllimdir. Deyirlər, bizi bir-birimizə bağlayan bir ad var. Mən o adı qəbul eləyə bilmirəm. Mən o ada yaraşmıram. Sənə də yaraşdırmıram. Gör elə başlarını nə qədər itiriblər ki, yazı uşağı nə günə qoyublar. Yenə Ramiz razı eləməyib. Yaxşı da, elə belə şey deyil. Mən özüm danışmışam da, onun ağzıma gəlini demişəm. Gedib əmsinə deyib döydürərdi onu. Röya. Röya, sən bir söz demək istəyirəm. Könlün əmsinə könlü aldatan adamın Ramiz olduğunu mən demişim. Siz zəhmət olmasa ayaqqabılarınızı çıxardın da. Salam, bibi. Yorulmayasan. Xoş gördük, qızım. Siz də xoş gəlmişsiniz. Çox sağ olun. Qızım, qonaq gələcəkdi, xəbərdarlıq eləyərdin də. Siz əyləşin, mən gedim çay süzüm sizin üçün. Bibi, sən narahat olma, çay bu xanım süzər. Əyləş, sən sözüm var. Bibi, bu xanım mənim köməkçimdir. Mənim növbəm olan günlərdə o gəlib evi təmizləyəcək. Gözde gelirim. Səsimi gizlin yazmaq istəyirsənsə ehtiyac yoxdur. Mən hər yerdə etiraf edirəm ki, səni mən döymüşəm. Mən döyülməyə layiq olmuşam. Burada könülə görə gəlmişəm. Könül özünə gəlməyincə, hər şey ortaya çıxmayınca buradan gedən deyiləm. Dayan bir dəqiqə. Qardaşımın qızını aldadırsan, nömrəmi hardansa tapırsan, burada da yekə-yekə danışırsan, sənə məsləhət verirəm. Başından böyük qələt eləmə. Sizin nömrənizi müəllimizdən götürmüşəm. İstəyirəm elədiyim qələtləri hamısını bir-bir yüngülləşdirim. Sən danışmağında ol. Mən qərar verəcəm. Yüngülləşir, yoxsa ağırlaşır. Mənim könülə yaxınlaşmağım, onun ürəyini ələ almağım, sonra onu atmağım. Universitetdə bir adam var idi, o mənə tapşırmışdı bunları. Pərvin,
Nə məsələdir? Nə olub, nə baş verirdi, biz də bilək. Zəlzələ olacaq Müşkan. Hamımız altında qalacaq. Hətta mən də. Nə girdiyir bu? Buyurun, Pərvin xanım. Pərvin, dayı qızı, bəlkə deyirəm, kənara çəkirək, biraz söhbət eləyək, sənə şirkət haqqında ətraflı məlumat verim də müsahibə üçün. Şirkətin batsın, mən atam haqqında danışacağım. Hazırsınız? Bəli, buyurun. Mən məşhur iş adamı Elman müəllimin dayısı qızıyam. Bir müddət əvvəl atam onu görmək üçün bura gəlib. Amma o... öz dayısını öldürüb. Gəldin ax. Kimin yanına gəldin? Həyatına səhvlərlə yaşayan ailənin? Yoxsa elədiyi günahların altında qalıb əslən Rəşidin? Kaş ki, etsən gəlməzdin. Canımdan, qanımdan olsan da sən bizim günahlarımızın nəticəsi. Mən heç vaxt sənin uşağın kimi qəbul edə bilməyəcəm. Həmişə sən də öz günahlarını görəcəm.